Moskva yaxınlığındakı Krasnogorskidə Krokol City Hall'da tör edilən terror aktı zamanı həlak olan Azərbaycanlı Vüqar Hüseynovun Rusiya vətəndaşlığı olub. Mərhumun meydi Krasnogorski meydxanasındadır. Qeyri-rəsmi məlumatlara görə ölən şəxs Krokol City Hall'un əməkdaşı olub, lakin bu məlumat hələlik təsdiqini tapmayıb. Krokol City konsert zalında tör edilən terror aktında ölənlər arasında Azərbaycan vətəndaşı yoxdur. Əldə edilən informasiyaya görə terror aktı zamanı dünyasına dəyişən Azərbaycanlı Vüqar Hüseynov həyat yoldaşı Lilit İsrailyanla konsertdə olub. Həyat yoldaşı da öldürülənlərin siyahısındadır. Cütlüyün bir yaş yarımlıq övladı var.